Bu benim tek pravam. Bu benim davernisim. Özüm vereyim zahmet olmasa, maşını elime yetiş dövüyor. Ben maşını elime saçım ihtiyar verir ki. Yemin. Ha? Burada ne oldu ki? Narahatçılık yetiş dövüyor, saçım ihtiyar verir ki maşını elime. Yemin başsın. Başıca alıp oturasın maşında. Yemin. Bu da benim sigortam. Zagran pasport da vereyim. Niye yalan benzinimiz apardı ki? Sen tamam kapışalım. Bəli, takmıştım. Remenim var idi. Ak patagenik sen, ben fikir verdim. Mənim remenim var idi. Subut elə ki remenim yok idi. Hiç demirəm, burada spor eləsdirəm. Eh sen, gözəl insansan. Deyilsən takmışam, deməli taksam. Ben yerdə alındım da alma oradan bura nəyə gəlibsən? Biraldım takmışam. Siz onu tamam həmişə elə bilirsiniz. Məsələn? Siz onu həmişə elə bilirsiniz. Çəkir mi bu? Çünkü ben polis tayfası görəndə əsəbləşirəm. Hı? Çünkü ben polis tayfası görəndə əsəbləşirəm qardaş. Niyə nəsə bundan problemi var? Xeyr, problemim odur ki yalandan şər atsınız. Allah eləmir o bəndələr eləyirsiniz kimi. Yalan gördün mü gördüm buraya yalandan geldin? Yalandan niye ölçüyorsun? Allah sen kim ben? Ben sen kim? O kadar gayeler görmüşüm. Emin nasıl kurban? O kadarını görmüşüm. Yani bunun hamısını da video registratı çekildi. Şarat mı yazsız? Nasıl bunlar bu? Heç ne yani benden sonra... Video registratı yolu çekilsin. Kardeş sen ben şey tanıysan heç sen mi? Şerde işleyipsen sen. Şerde ben tanımadın sen. Allah kömən olsun. Sen özün akşam akşam problem aktarsan. 3 yıl yarım bundan da vaxt bəkirdim. Zor dil olur. Onda şəhərdən bir dənə mənə sorsarsan. Yaxşı, özünə problem aktarım akşam akşam. Belə də remeni takmamıştım, düz deyirsən. Şöylesən ama bu çıxartdım gözün qalağında. Mən nədən danışdım, sən nədən danışdım. Yaxşı git. Emin. Emin nə edirsən ki? Bax ya. Bana böyle verim. İşte çaktım mısın?